Salam, hər vaxtınız xeyirli olsun. Keçən dərsimizdə biz e, torama və tətbiqlər mövzusunun 1-dən 60-a qədər zəhən vermişdik. İndi isə e, 61-dən başlayaraq sonazə həllinizə zəhən verəcək. Testimizə keçməmişdən öncə kanala abunə olmaq, dəstək olmaq, bəyənməyi unutmayın. İndi isə test çalışmalarımıza keçək. 61-ci sualdan başlayaq həllin yazmağa. <laughs> Fx kız bərabərdir. 3 i kız minus 2-də 1 e, kosinus 2 kız. Olarsa f iştirik e, mənfi pi bölünsün 4 tapın. Törmesini tapaq. f'(x) = 3x-in yəni fərqin törəməsi ayırara-ayrəmələri şəklində göstərmək. Yəni 3x-in törəməsi olacaq 3. E, 1/2 cos(2x)-in 1/2 əmsallı qarşısında qalırıq. cos(2x)-in törəməsi verəcək e, mənfi. Mənfi mürəkkəb dəyərli oldu müsbət e, 2. Deməli sin(2x), bir də 2x-in törəməsi, yəni o da edəcək, yəni 2. Yəni cos(x)-in törəməsi cos(x)dır cos x-in törəməsidir sinus x-dir. Ya yəni, cos 2x-in törəməsi belə olacaq mənfi sinus 2x və 2x-in içinin bir də ki törəməsi. Yəni olacaq 2. O mənfi mənfiyədə idi, o müsbət oldu. E, Demə sadələşdirək burda. 2-lərimiz ixtisar getdi. Bərabər olacaq burdan 3 + sinus 2x. Sinus x funksiyası tək funksiyadır. Ya yəni, m x-in yerinə -pi/4 qoyduqda qarşısındakı mənfi çıxacaq önə. Yəni olacaq burda stayans sinus 2 vurulsun ə, mənfi ə, pi bölünsün 4 bərabərdir 3 deməli mənfi önə keçəcək 2 ilə 4 ixtisar getdi qaldı 2 yəni olacaq burada sinus ə, pi bölünsün 2 sinus pi bölünsün 2 də də biz qiymətini bilirik ə, müsbət 1 alır 3-dən də çıxacağıq 1 doğru cavabımız 2 almış olacaq 61-də 2 doğru cavab olacaq keçək 63-cü sualımıza f(x) = x^4 / (x^2 + 1)^2 funksiyası verilmişdir. f'(1)-i tapılmalıdır. Deməli, törəməsini tapacağıq, x-in yerinə gətir 1 qoyub hesablayacağıq. f'(x) = eee deməli 2 keçəcək önə x üstü 4 üstü değer, x kvadrat üstü yer 1 kaldı. Və bir də vurulsun bu ifadənin içinin törəməsi. Yəni x üstü yer, x, x kvadrat üstü x üstü x kvadrat üstü 1'in törəməsi. Bərabərdir. Hesablayaq buradan. 2 vurulsun x üstü 4 üstü yer, x kvadrat üstü yer, 1. E, x üstü 4'ün törəməsi bizə verəcək 4 çetizi e, önə 1 vahiddə öz azalacaq. Yəni 4x kubu olacaq. üstə gələnsin 2x sabitin törəməsi bizə 0 verəcək. Yəni bu cəmin törəməsi ayrı-ayrı törəmələ şəklində göstərmək lazımdır. Və x-in yerinə 1 qoyub hesablayacaq burda. 2 vurulsun 1-in üstü 4, elə 1 bir verəcək. 1-in kvadratı ilə 1 verəcək. üstə gələnsin 1 vurulsun 4 vurulsun 1-in kubu bizə verəcək 1. üstə gələnsin 2-nin 1-ə vuranda olacaq 2 bərabərdir. E, deməli 3 ilədi, 3 2-yə vuranda 6 vurulsun 4 üstə gələndə 1 4 vur 1 4 4 üstü 2 6 6 vur 6, 6 63 cindi suala doğru cevabımızı 36 almış olacağız. Geçek 65 cindi suala. Fx beraberdir. 2x bölünsün. 1 çıxılsın x kvadratı. Funksiyası üçün f iştirik sıfırı tapın. Bu nisbətin törəməsidir. Nisbətin törəməsini xatırlayaq. U bölünsün V törəməsini tapaq qısa biz. Onun törəməsi vurulsun, yəni birinciyin törəməsi vurulsun məxrəcə, çıxılsın məxrəcin törəməsi vurulsun, e, deməli U-ya e, bölünsün məxrəcin kvadratı. Yəni birinciyin törəməsi vurulsun Yəni onun törəməsi vurulsun, birinciyin törəməsi vurulsun ikinciyə, yəni məxrəcə. Sonra məxrəcin törəməsi vurulsun birinciyin törəməsinə, yəni çıxırıq bir-birindən bölürük məxrəcin kvadratına. Yəni eyni şəkildə bunu biz göstərəcəyik burada. Yəni alacağıq burada f'(x) = e, deməli 2x-ın törəməsi vurulsun məxrəcə, yəni 1-x çıx kvadratına. Çıxılsın 1-ın x kvadratının törəməsi vurulsun 2x-a bölünsün məxrəcin kvadratına. Yəni bu şəkildə göstərdik. Bərabərliyi hesablayaq. 2x-in törəməsi bizə verəcək 2-ni vurulsun 1-x kvadratın. 1-in 1-in törəməsi verəcək 0. Sabitdir. -x kvadratın törəməsi də verəcək bizə -2x vurulsun 2x bölünsün 1-x kvadratının kvadratı. Sadələşdirmə aparaq. 2-ni 1-ə vurduqda olacaq 2-2x kvadratı ə bu mənfi mənfi ifadə müsbət oldu. E, müsbət oldu. E, deməli mənfi mənfi ifadə müsbət. 2x-i də 2x-ə bərabər olanda 4x kvadrat üstə yəni 4x kvadratı bölünsün 1-x kvadratının kvadrat bərabərdir. Burdan alacağıq 2 üstə gəl 2x kvadratı bölünsün 1-x kvadratının kvadratı. E, Demek buradan da alacak. E, yerine yani x'ın yerine 0 koyup hesablayacak. 2 vurulsun. 2 vurulsun 0. Yani 2 üstü gelsin. 2 vurulsun 0 bölünsün. E, 1 e, çıxılsın 0'ın kvadratı. Yani 0'ın kvadratı 0 eləyir. Bərabərdir. 2 0'ın 0. 2 bölünsün 1 alacak. Doğru zamımızı 2 almış olacak. 65. sual doğru cevap 2 alacak. 66. sualımız eyni tipli sualdandır. Keçek 67. sualı yazalım. f x beraberdir. 2x kvadratı üzerine gelsin. 3x plus 1 vurulsun. Koysunuz x. Funksiyası e, 3'ün f iştirik sıfırı Burada da hasilin törenmesidir. Yani bu u'dur. Fərzdeki bu v'di. Hasilin törenmesi bize məlumdur. Yani Tapılarak sayar. Yani birincinin törəməsi vurulsun ikinciyə, üstə yansın. ikincinin törəməsi vurulsun birinci şəkildə gösterdi. Yəni U ilə V şəkildə gösterdi. eyni Yani Yəni yani F işdirik X bərabərdir. Bu ifadəni, yəni 2x kvadrat üstte gəl, 3x üstte gel. 1-in törəməsi vurulsun, kosinus x-a, üstə gəlsin, kosinus x, x törəməsi vurulsun, yəni 2x kvadrat üstte yansın. 3x plus 1 e. hesablayaq tapaqurdu. Cəmin törəməsi də ayrı-ayrılıqda törəmələ şəklində göstərərək tapmaq lazımdır. Sadəcə biz burada birbaşa yazaq. 2x kvadratın törəməsi 2 keçəcək qarşıya, 2 2-yə vuran 4. Yəni 2x kvadratın törəməsi olacaq 4x. 3x-in törəməsi verəcək 3, sabitinin törəməsi verəcək 0. Vurulsun cosinus x. Cosinus x-in törəməsi e, məntiqlə görmüşdü qar qarşıdır. Qarşısında daha rəfi olduqda mənfi olacaq. Yəni mənfi sinus x vurulsun 2x kvadrat üstəgəlsin 3x üstəgəlsin 1. Bərabərdir hesablayaq. Sadələşdirmək təzliyində yəni, sadəcə x-in yerinə 0 qoyaq e, davamımızı təyin edə bilərik 67-ci sualdır. Hesablayaq. 4 vurulsun 0 üstəgəlsin 3 vurulsun cosinus 0 çıxılsın sinus 0 vurulsun 2 vur 0'ın kvadratı üstte gel 3 vur 0, 0. üstte gelinsin 1 beraberdir. Sinus 0'da 0 olduğuna göre hasil vurgulardan biri 0 ise yani 0 edilecek bu ifade 0. 4'ü 0'a vuranda 0 kaldı 3. Kosinus 0 da məlumdur bize 1'i verir. Yani 3'ü de 1'e vuranda doğru canımızı 3 almış olacaq 67'de 3 olacaq. Demeli keçek 69. suala. 69. sorumuz. F x beraberdir. 3 x plus 4 vurulsun. Çöç altında x. Funksiyası üçün F1 çıxılsın. F, -1 F -1 tapın. <laughs> Yine burada hasilin törenmesidir. Yazak f eşittir x beraberdi. Birincinin törenmesi. Yani 3 x plus 4'ün törenmesi vurulsun. Kök altında x'a üstte gelinsin. E, demeli ikincinin törenmesi. Kök altında x'ın törenmesi vurulsun. 3 x plus 4'e. Demeli buradan da alacağız. Məlumdur bir, e, deməli kök altı x-in törəməsi düsturlardan biz məlumdur, 1 bölünsün 2 kök altında x-i. Yəni bu törəməsini tapaqsa, əgər 1 bölünsün 2 kök altında x-dir. Yəni bunun e, ispatını vermişəm e, öncəki e, testlərimiz edidikdə. E, yəni birbaşa yaza bilərik bir. Yəni 3x + 4-ün cəminin törəməsidir. Ayıra-ayı deməli, o 3x-in törəməsi olacaq 3 vurulsun kök altında x olacaq. Yəni sabitin törəməsi 0 verdi. 3-ü də vurduq ki, 3 kök altında x oldu kök atdix-in törəməsi bizə verəcək 1 bölünsün kök altında x, yəni 2 vurulsun kök atdix vurulsun 3x + 4. Mhm. Funksiyamızda törəməsini tapdıq budur. Yəni törəməmiz oldu bu. Deməli funksiyanın yerinə 1 qoyacağıq, bir də törəmənin yerinə 1 qoyub hesablayacağıq. Deməli ümumi funksiyanın yerinə qoysaq f1 olacaq. Ümumi funksiya yerinə qoyuruq, hesablayırıq 3 vurulsun 1 üstə yətlsin 4 vurulsun kök altında bir ümumi funksiyanın yerinə qoydu. 3 1-in 3 üstə 4 7. 7-ni də 1-ə vura biləndə 7. Funksiyamız oldu 7. Bəs e, törəməmiz nə olacaq? Törəməmizin yerinə yazsaq, yəni f'(1) deyək də burada da. Törəməmizin də yerinə yazsaq, yəni törəməmiz də bu idi. Yəni f'(x) bu idi. Yəni x-in qiymətini 1 qoysaq, 3-1-in 3 edəcəy. Yəni kök altda 1-dən 1 çıxır. Üstə gələsin. E, kök altda yəni x-ə yenə 1 qoyduq. 1, yəni üstə gəl 1/2 oldu. Vurulsun ə deməli 313, yəni bu mötərizədə yasa daha rahat olar. 313 7, yəni 7 bölünsün 2 bərabər. Yəni 3/7-nin də 2-də 3.5 eləyəcək 6.5. F1-dən F'1-i soruşu çıxmağa, yəni 6. 7-dən də çıxacaq 6.5-i. Doğru cavabımız 0.5 almış olacaq. 69. 0.5. Keçək növbəti sualımıza. Deməli 70 ci sual eyni tipli suallandı. 71 ci sual. E, f x bərabərdir. Y üstündə 2 x e, vurulsun. Kosinus 3 x. E, funksiyası üçün f x e, sıfırı tapın. E, yine yenə burada hasilin törənməsidir. E, Sablayaq tapaq. və bir şey qeyd eləyək burada törəmə tam. e üstü x-in törəməsi bizə verəcək e üstü x-i verəcək. Necə tapırıq burada? Məsələn, yəni, e üstü x-in törəməsi e üstü x-in törəməsi e üstü x verir və bir də x-in törəməsi bizə bizə verir 1. Yəni ona görə əslində belə yazılmalı idi. x-in törəməsi ayrı artıq kök tapmalı idi. Yəni, x-in törəməsi bizə 1 verir, onunla e üstü x olur. Bəs e üstü 2x-in törəməsini tapanda necə olar? Yenə yəni, e üstü 2x-in törəməsi özü e üstü 2x qalacaq birdə ki 2x-in törəməsi 2x-in törəməsi bizə verəcək 2-ni. Yəni doğu, yəni 2 vurulsun e üstü 2x o. Yəni bu şəkildə davam etmək olar. Məsələn e üstü x kvadratının törəməsini necə tapacağıq? Yenə yəni, olacaq burada e üstü x kvadratı vurulsun x kvadratının törəməsi. Yəni olacaq 2x e üstü x kvadratı. Yəni bu şəkildə biz göstərə bilərik törəmə şəklində göstərə bilərik. Yenə yəni, burada olacaq hasilinin törəməsi. İndi ifadə edirik x = e üstü 2x-in törəməsi, yəni birinciyin törəməsi vurulsun ikinciyə, yəni e üstü 2x-in törəməsi vurulsun cosinus yəni, üstü x-a. Üstəgəl is ikinciyin törəməsi, yəni cosinus üstü x-in törəməsi vurulsun e üstü 2x-a. Törəmələri tapacağıq, gətirib x-ların yerinə 0 qoyub hesablayacağıq. Burdan alarıq e^üstü 2x-in törəməsini burada göstərdim elə. Birbaşa yazaq. e^üstü 2x-in törəməsi 2 vurulsun e^üstü 2x vurulsun cosinus 3x cosinus x 3x-in törəməsi mənfi, yəni cosinus 3x-in. Məsələn bax, bax burada bunu da göstərək. Cosinus 3x-in törəməsi. Bax mənfi gələcə qarşıya, olacaq mənfi e, sinus 3x bir də 3x-in törəməsi. 3x-in də törəməsi bize verecek 3'ü. Yani o olacak mənfi 3 sinüs 3 kız. Yani bu tarafın mesele. Yazarak burada olacak ee, 3 e, sinüs 3 kız vurulsun y üstü 2 kız. Hesablaya ee, demeli o sinus 3 vuranda 0'a 0 yani sinus 0'da 0 verir. Yani bu ifademiz oldu bizim 0 ümumi. Ee, 2 vurulsun y üstü 2'ni 0'a vuranda y üstü 0 eləyəcək. cosinus da yani, Koysunuz. Koysunuz yes yani 0 idi. Yəni 3-ü də 0-a bərabərində cosinus. Cosinus 0-da bizə 1 verir. Yəni sıfırlıq kəmiyyətlərdə, yəni sıfırlıq kəmiyyətlərdə bizə 1-i verir. 2 vur 1 vur cosinus 0-da bizə 1 verir. Doğru cavabımız 71-ci sualda 2 almış olacaq. Keçək 72 eyni tipli sualdan da yox yazaq. Bunu yazaq, maraqlıdır. 72-ni yazaq, ayrı sualdır. 72-ci sual. f(x) = e^(-3x) * sin(2x). Funksiya üçün f'(0) tapın. Necə hesablayarıq burada? Mənfi istədəklər onların tərsiniə bərabər. Və sadələşdirmə aparaq burada. Onda olacaq burada sin(2x) / e^(3x) olar burada olduğu nisbətin törəməsi. Nisbətin törəməsi bizə məlumdur. U-nun törəməsi vurulsun V - çıxılsın V-nin törəməsi vurulsun U V-nin törəməsi vurulsun VU bölünsün məxrəcinin kvadratı, yəni V-nin kvadratı. Yəni bu şəkildə göstərir taparıq bunu da. f'(x) = sin(2x)-un törəməsi vurulsun e^3x-a + çıxılsın e^3x-in törəməsi bərləsin sinus 2x bölünsün məxrəcin kvadratı, yəni üstü kvadratı. e deməli, üstü 3x-in kvadratı. Deməli e üstü 3x-in törəməsini kənarda tapaq və yerin yerinə qoy hesablayaq. e üstü 3x-in törəməsi bizə veriləcək, yəni göstərdik. e üstü 3x bir də 3x-in törəməsi, yəni 3. Yəni 3e üstü 3x-in törəməsi. E, sinus 2x-in törəməsi 2 kosinus 2x. Yani sin, sinüsün törenmesi verir kosinusu. Bir de e, 2 x'ın da törenmesi bize verir 2. Yani o olacak 2 kosinus x olacak. Yerine yazıq hesablayaq burada. Sinüs 2x'in yerine yazıcı 2 kosinus 2x vurulsun y üstü 3x. Y üstü 3x'in de törenmesini biz yazacaq. 3 y üstü 3x vurulsun sinüs 2x. bölünsün y üsti 6x. Yerininə qoyaq e, birbaşa da hesablayaq, sadələşdirmək təcili yoxdur. E, 0 qoyanda 2-ni si, 0-a vurduq 0. Yəni oldu sinus 0. Sıfır. Sinus 0-dan nə verir? 0. Yəni bu ifadəmiz ümmi oldu bizim 0. Yəni bu ifadəmiz 0 sıfır oldu. 0-ı hər hansı dədə vursan 0 edəcək. E, Və yerdə qaldıq ifadəmizlə 2 cosinus oldu 0 2 0 0 y 3də 0-nın e üstü 0 bölünsün yenə 6də 0-a vuranda yenə e ye üstü 0. 0 sıfır sıfır üstü kəmiyyətlər vahidə birdir. Cosinus 0-da bizə 1 verir. 2 vur 1 vur 1 böl 1. Yəni doğru cavabımız 72-ci sualda 2 almış olacaq. Növbəti sualımız 73-cü sualdır. F beraber değil. Ee, sinus x üstte gelsin Bir. vurulsun ee, y üstü x funksiyasının törəməsinin x 0 beraber 0 nöqtəsində qiymet tapın Yani funksiyamızın törəməsini tapıb x'ın yerine sıfır koyup hesablayacaq onda alacaq f x beraberdir hasilin törəməsidir ayrı ayrı törəməli şişini göstereceğiz yəni sinus x e, plus 1'in törenmesi vurulsun y üst x'a. Üstə gəlsin y üst x'in törenmesi vurulsun sinus x üzərinə gəlsin 1'e. Hesablayaq. Sinüs x cəmin törenmesi de ayrı-ayrı törənməli şəkildə göstərmək Yəni x'in törenmesi bizə verəcək kosinus x'i. Sabitin törənməsi bizə verəcək 0. Yəni birin törənməsi 0. Vurulsun y üst x'a. Üstə gəlsin. Y üst x'in törənməsi ile y üst Sinus vurulsun sinüs x üstü gəlsin 1. Yəni x0-ın x-ın yerinə 0 qoyub hesablayacaq. Alacaq cosinus 0, 0 üstə y üstü 0 üstə gəl yenə y üstü 0 Sinus 0 üstə gəlsin 1 bərabərdir. Cosinus 0 da bizə verir 1-i. Burada vurmadı. E, cosinus 0 da verir bizə 1. Y 0 da bizə verir 1. 1 vur 1 üstə gəl. Y üstte 0 yenə 1-i vurur. Sin sıfıra sıfır verir. Sıfır üstte gelsin. Bir beraberdir. Bir üstte gelsin. Sıfır sıfır üstte bir. Bir. bir biri de e varanda bir. Yani bir üstte bir iki etmiş oldu. 73. sualda demeye doğru cevabımız iki olacak. 74. sualımız en 73'tendi. İndi ise keçe 75. sual yazar. Fx beraberdir. 3 vurulsun kök altında x kvadratı üstü 5. Çıxılsın 10 bölünsün x. Bu olarsa f iştirik 2'ni tapın. Bir şeye qeyd edelim. testi yani, e, kısa şekilde kök altı funksiyonu törülmesini tapın. Kısa şekilde tabağ. Yani bunun ispatını verilib. Yani yazak burada. Məsələn, Kök altında x-in törəməsini taparıqsa biz yazırdıq elə birbaşa yazırdı. Məsələn yenə yəni spatın verəyəm. X-in üstü yazırıq 1/2-nin törəməsi. Yəni bərabərdir. 1/2 özü önə keçir və 1/2 1 vahid azalır. Yəni x 2-ci dərəcədədir, yazılmır burada. Yəni x-in üstü 1/2. 1/2 1 vahid də, -də bir, bir azalacaq. 1/2 - 1 bərabər olacaq 1/2 vurulsun x-in üstü -1/2. Mənfi istədətlərdə onların tərsinə bərabərdir. Olacaq burada 1/2 kök altında x olmuş oldu. Yəni kök altı x-in törəməsi 1/2 kök altı, altı x-dir. İndi yəni, fərz edək ki, ifadəmiz x kvadratı üstə gələnsin 5-dir. Eyni qaydını yazırıq. Yenə də e, bax burada necə yazacaq? İçinin törəməsi var da, görürsüz ki, burada içinin törəməsi x kvadrat üstə gələnsin 5-dir. Yəni bu sürətdə bunun içinin törəməsi tapılacaq. Məxrəcdə isə 2 vurulsun özü qalacaq. Yəni x kvadrat üstə gəlsin 5. Eyni bu qaydayla biz göstəririk. Göstərilər taparıq yəni. Bütün misallarda, yəni kök altı funksiyaların törəmələrini bu şəkildə həll etmək olar. Onda bunun törəməsi olacaq e, x kvadratə 5-in törəməsi olacaq 2x vurulsun 2 vurulsun kök altında x kvadrati üstə gəlsin 5. Bunun törəməsi bunu verdi. Yəni burada yazırıq f'(x) bərabər, yəni ayrı-ayrı törəmələri tapaq. Kök alt x kvadrat üstə gəlsin 5-in törəməsi 1 bölünsün də e, x-ın törəməsi bizə məlumdur. 1 bölünsündə kəsrin törəməsi, e, deməli -1 e, bölünsün x kvadratıdır. Yəni bunu da ispatını verək, yenə yəni, təkrarlayırıq. Yazaraq burada nisbətin törəməsidir də, yəni burada da nisbətin törəmə şəklində yazı göstərmək olar və ya xoddu da, da x üstü yazaraq -1 i şəklində özə məfi 1 keçəcək önə e, 1 - 1 vurulsun və -1-dən də 1 vahid azalınca. Yəni -1 - 1 olacaq -1 -1 vurulsun x üstü -2 mənfi istədəklərin tərsinə bərabər olduğuna görə e, deməli e, olacaq burada -1 e, bölünsün x kvadratı olacaq. Yəni 1 bölünsün x-in törəməsi -1 bölünsün x kvadratı. Yəni 1 bölünsün x-in törəməsi də olacaq -i e, azarırıq burada 10 bölünsün x-in törəməsini yazaq, yerinə yazaq, hesablayaq. Deməli x kvadrat üstə 5-in törəməsi olacaq bizdə, deməli 2x bölünsün 3 vurulsun 2x bölünsün 2 vurulsun x kvadratı üstə bərabərsin 5. 10 bölünsün x-in törəməsi olacaq bizdə. Mənfi mənfi deməli 10 bölünsün x-in kvadratının, yəni 1 bölünsün x-in törəməsi verir mənfi 1 bölünsün x kvadratı 10 bölünsün x tövsiyəsi verəcək və yəni 10 böl mənfi 10 bölünsün x kvadratı bərabər. Burada sadələşdirmə aparacağıq. 2-lərimiz getdi ixtisar. Burada alacaq 3x bölünsün kök altında x kvadratı üstə yətsin 5. Mənfi mənfi dəyilə oldu müsbət. 10 bölünsün x-in kvadratı. Harda x gördüyü yerinə 2 qoyub hesablayacağıq. Bərabər dəyilə hesablayaq. 3 vur 2 bölünsün 2-nin kvadratı 4 4 üstə yətsin 5. İstedə aksən 10 bölünsün 4 bərabərdir e, 6 4 üstü 5 9 9-dan çıxacaq 3 üstə gələnsin 14-ə böləndə 2.5 eləcək. 6-nı 3-ə böldikdə 2, 2 üstü də 2.5 gəldikdə 4.5 doğru cavabımız olar. 75-də 4.5, 75-ci 75-də deməli 4.5. 76-cı sualımız da eyni tip sualdandı. 77-ci sualı yazaq. 77-ci sualımız. f(x) = x² * √2x - 3. Funksiyasının törəməsinin x = 2 e, olduqda hesablan. Yəni törəmə tapıb, yəni 2 qoyub hesabla. Yəni burada hasilin törəməsidir. Birincinin törəməsi, yəni x²-nin törəməsi vurulsun 2x - 3 üstə gəlsin. 2 kök altında 2x - 3-ün törəməsi vurulsun xın kvadrat bərabər. Yenə də kök altında 2x - 3-ün törəməsi necə olacaq? İçinin törəməsi sürətlə yazılacaq, birbaşa yazırıq qısa şəkildə. Böləcək 2 vurulsun 2x - 3. Yəni 2 bölünsün 2x-in törəməsi 2, sabitin törəməsi 0. 2 bölünsün 2 kök altında 2x - 3. 2-lərimiz də ixtisar gedəcək. 1 bölünsün kök altında 2x - 3 alınmış olacaq. 1 bölünsün kök altında 2x - 3. Yəni 2x kvadratın törəməsi bizə nə verəcək? 2x-ı vurulsun kök altında 2x - 3 üstdə yəni 2x - 3-ün törəməsi verəcək 1 bölünsün. Yəni sadələşdirmə apardıqdan sonra 2x - 3 kök altında vurulsun x-in kvadratı. Yerinə yəni, 2 qoyub hesablayacaq bərabərdir 2 vur 2 vurulsun 2 vur 2 - 3 üstə yəngin 1 bölünsün 2 vur 2 - 3 vurulsun x-in kvadratı yəni 2-nin kvadratı bərabər 4-dən çıxanda 3 bizə verdi 1 2 2-nin 4 4-də 1-ə vuran deyəcək 4 üstə yəngin ikinci də 4-dən çıxır 3 1 1-i 1-ə vuran 1 1-i də 4-ə vuran da 4 4 üstədə 4 gəldikdə e, 8 almış olacaq Demə 77-də doğru cavabım 8 olacaq. Keçək 79-cu suala. 78-ci 79 sual eyni sualdır. 79-cu sual maraqlı sualdır. y bərabərdir e üstündə x üstə y = 1 bölünsün 1 - y üstündə x. E, Funksiyasının törəməsinin x0 = ln2. Nöqtəsində qiymətini hesablayın. <coughs> Deməli, e, bu nisbətin törəməsidir. Nisbətin törəmə şəklində törəməsini tapaq və y'x = e^x + 1-in törəməsi vurulsun məxrəcə vurulsun məxrəcə, yəni 1 - e^x. Tərsüm məxrəcin törəməsi, yəni 1 - e üstü x-in də törəməsi vurulsun e üstü x + 1-ə. Bölünsün 1 - x-in kvadratı, yəni məxrəcin kvadratı. Burdan alarıq, e üstü x-in törəməsi bizə verəcək e üstü x, 1-in törəməsi verəcək 0. Oldu burada e üstü x 0 olsun 1 - e üstü x. Yenə həmçinin burada Ə deməli 1-in törəməsi 0, e^x-in törəməsi də e^x olacaq. Ə, sadəcə burada ə, yazaraq mənfi-mənfi deyəcək, müsbət olacaq. Üstə gələnsin olacaq e üstündə x vurulsun e üstü x + 1 bölünsün məxrəcin kvadratına. Burdan alarıq nə? e^x vuranı yolacaq e^x çıxılsın e üstü x-i vuranı e^x-a olacaq e^2x Üstte yansın y üstü 2 yıkız. Üstte yansın y üstü x. Yani y üstü yıkızı vuranı y üstü 2 yıkız elədi. Y üstü yıkızı da 1'e vuranı y üstü yıkız elədi. Bölünsün. 1 çıxılsın y üstü x'ın kvadratı. Y üstü 2 yıkızlarımız islah getdi. Bərabərdir. O olacaq burada 2 y üstü x bölünsün. 1 çıxılsın y üstü x'ın kvadratına. Buradan da e, deməli x sıfırımız ln 2'ye beraberdir. Yəni, x-ımızın yerinə gətirib ln2 qoyub hesablayırıq. E, bir şey də var burada qeyd eləyə edə bilə də bilərik. Yazaq sonra qeyd edərək 2 vurulsun. Yazıq bunu. 2 vurulsun yazarıq e-nin üstü ln2. bölünsün 1 - sin e-nin üstü yenə x-in yerinə ln2 yazırıq. Yəni e-nin üstü yenə ln2 kvadratı bərabər e, Deməli qaydamız var da bizim. Logarifm logarifm e ye əsasından e əsasından a bərabərdir ln a olur. Ya yəni, bunu çevirsək biz e əsasından çevirsək, yəni loqarifm e əsasından a, a ln a-ya -yə bərabərdir. Yamlıq yəni, loqarifmi. Yəni bu şəkildə bunu göstərək biz. Qaydamızdır. 2 vurulsun yazarıq burda. Yazarıq e-nin üstü ln 2-nin yazarıq loqarifm e əsasından 2. Diqqət eləyək. 1 çıxılsun yenə burada e-ni yazı üstü yazarıq. Yəni ln2-ni yazırıq. Loqarifm e əsasından 2-nin kvadratı bərabərdir. Diqqətli olaq. Yəni loqarifm e əsasından ln a-ya -yə bərabərdir. Yəni natural loqarifmə bərabərdir. ln a-ya bərabərdir. Biz də ln2-ni əvvəlki vəziyyət, yəni loqarifm ta ki e əsasından 2 idi. Burda ta ki birdə loqarifm e əsasından 2 idi. Biz onu yazırıq, məsəl ln2-yə gətirdik. Yəni bu şəkildə gətirib çıxartdıq. Yəni yazdığım loqarifm e əsasından 2 yazılıb burada yerinə. Loqarifm xassəsinə görə e-lərimiz ixtisar getdi, 2 də önə keçdi. 2-nin də 2-yə vura biləcək 4. 2-ni 2-yə vurduq, oldu 4. E-lərimiz ye yenə getdi, 2 keçdi yenə önə. Yəni 1 - 2-nin kvadratı bərabərdir. 1-dən 2 çıxanda -1, -1-in bir, kvadratı verdi 1. 4-ü də 1-ə böləndə doğru cavabımızı 4 almış olacaq. Maraqlı sualda 79-cu sual. Keçek 80-cı sual eyni tipli sualdan 81-ci sualı yazar. <laughs> A'nın hansı en küçük tam kıymetində efikas bərabərdir. 3A elenikas üzerinə gəlsin 1.5x kvadratı çıxılsın 12x. Funksiyasının törəməsinin qrafiki ox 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 Yani burada tutaq ki, e, məsəl üçün, e, elen 2x olsaydı, onlar da burada 1 bölünsün, 2 bölünsün, 1 bölünsün 2x olacaq da yani burada. Məsələn, elen tutaq ki, 2x'ın törəməsini taparıqsa eğer, e, deməli, 1 bölünsün 2x, bir də 1 e, bölünsün 2x olacaq buradan törəməsini taparıqsa eğer. bir də içinin törəməsi, yəni 2x-ın törəməsi olacaq. 2x də elə 2, yəni e, 2 verəcək. 2 bölünsün 2x elə 1 bölünsün x-a gəlib duracaq. Yəni elə 2x-ın törəməsi 1 bölünsün x-dır. Yəni bir də içinin törəməsini götürür. Yəni bu qaydamızı həmişə yaddımızda saxlayırıq. ln x-in törəməsi bizə verəcək yenə yəni 1 bölünsün x verəcək. 1.5x kvadratın törəməsi 2 x-ə öne olacaq 3x. 12x-in törəməsi bizə verəcək 12. İfademiz bu şəkildə düşdü. Biraz sadələşdirmə aparıq burada. Əkop taparıq burada, x-i taparıq. Olar onda 3a üstə y = 3x² - 12x. Yerlərini də dəyişəcək burada 3x² - 12x üstə y = a / x. Funksiyamız bu şəkildə düşdü bizim. Və deyir ki, funksiyanın törəməsinin qrafiki ox oxulmandan yuxarıda yerləşir. Funksiyamızın qrafiki biz bilmirik. Amma bilirük ki kvadratik funksiyadır kvadratik funksiyadır və burada məlumdur parabolanın qolları necə olmalıdır? a-mız 3-dür. a-mız 0-dan böyüdür. Parabolanın qolları yuxarıdadır və hə hər kökün ikisinin sıfıra bir-birinə bərabər olmağını və bularını bilmirəm. Amma biz bilirik ki, parabolanın qolları yuxarıdadır. Funksiyanın müəyyən qiymət alacağı. Onda mütləq funksiya əgər parabolanın qolları yuxarı və Funksiya ox oxundan yuxarıda yerləşədirsə, həqiqam bu funksiyanın diskriminantı 0-dan kiçik olmalıdır. Yəni bu funksiyamızın 3x2 - 12x + 3a-nın diskriminantını 0-dan kiçi götürüb həllini cavabımızı tapa bilmiş olacağıq. Yəni ən kiçigini tapacağıq. Onda burada a-mız deməli 3-ə bərabərdir, b-imiz e, -12-yə bərabərdir. E, deməli c-imiz də 3-ə, 3a-ya bərabərdir. Diskriminantın düsturu var. D = b² - 4ac. -dir. Onda b-nin yerinə yazarıq. Olacaq -12-nin kvadratı olacaq 144. - 4 * 3 * 3a < 0-dan. Deməli oldu buradan 12 12 * 36a mənfi -36a < -144-də a da böyük olacaq. demeli dörtten Bizden soruşur ki, o iki soğunda yuxarıya geçir, funksiyanın en hansı en küçük, anı en küçük, ödeyen en küçük bizde ödeyecek A5 kıymetini yani, de uyğun olmuş olacaq. E, hashtag ikinci sualı keçek yazıq. Demek doğru 5 de oldu, a hashtag ikinci sualı yazıq. f(x) = a * sin²x funksiyası üçün f'(π/8) = √2 e, hesablayaq tapaq. Yəni x-in yerinə π/8 qoyub funksiyamızın qiyməti √2-yə bərabərpərləcək. Burdan alacağıq f'(x) = a əmsal a * Sinus kvadrat x'in törmesini tabi. İki kez izlek öne. Bir vahid özü aldı. Oldu sinus x. Və bir de sinus x'in törmesi. Yəni içinin törmesi. Bərabərdir. Alacaq burada A vurulsun. 2 sinus x. Sinus x'in törmesini verdi. Kosinus x. Enlik düsturlar məlumdur. 2 sinus x, kosinus x bizlere ne verir? Sinus 2 alfa. Yəni, yəni sinus 2 x'i verəcək burada. Yəni A vurulsun. Sinus 2 x oldu. funksiyamız bu şəkildə düşdü. Yəni f'(x)mız e, bərabərdir a sinüs 2x-ə. x-ın qiymətinə pi bölünsün 8 qoyub kök altlı 2-yə bərabər, yəni funksiyanın qiymətinə bərabər həlləyəcək. Yəni a sinüs 2 vuruqlu pi bölünsün 8 bərabərdir funksiyanın qiymətinə. Yəni kök altında 2-yə. Burdan alacağı a sinüs pi bölünsün 4 bərabərdir kök altında 2-yə a vurusun sinüs p b 45 dərəcə 45 dərəcə kökdə 2 böl 2-dir. bərabərdir kök altında 2-yə a vır kök altında 2 də bərabərdir 2 kökdə 2. Hər tərəfində kökdə 2-yə böləndə a-mızı da olacaq. Burdan 2 tapmış olacaq. Demə 82-ci sualda 2 oldu. Keçək 83-cü sualımıza. Ürəq onluqlardır 83-cü sualımızda. 1. f(x) = 2^x bax burda qeyd eləyək a^x-in törəməsi a^x vurulsun ln a-dır. Məsələn 3^x-in törəməsini tapacaq. 3^x vurulsun ln 3-yə. Yəni, A-mızın əmsalı 3-dür. Əsasını yenə yəni, -yəni 3 yazacağıq. 3^x vurulsun ln 3. Məsələn 4^x-in törəməsini tapaqsa 4^x vurulsun ln olacaq 4 burada olacaq. Yani 2 üstü x'in de törəməsi biz taparaq burada olacaq burada. 2 üstü x vurulsun. Ln 2. İkinci. E, ee, demek ki fx beraberdir kosinus 2x'a kosinus x'in törəməsi məlumdur yazmışdı bu ayaklarda yəni 2x'in törəməsi içinin törəməsi vurulsun kosinus x'in törəməsinə yəni mənfi sin 2x vurulsun bir de 2x'in törəməsi verecek 2 yəni mənfi 2 sinus 2x oldu 2x+1-in, e, deməli biz üzəştirəm 80, 4-cü sual yazdıq, 83-ü yazmadıq, 84-ü yazdıq. E, sonra 83-ü qaydarırıq. 2x+1-in törəməsi, 2-nin kubunun törəməsini necə hesablayacağıq? Burda 3 keçəcək qarşıya, 1 e, vahid özü azalacaq, yəni 2x+1-in kvadratı olacaq. Bir də 2x+1-in içinin törəməsi. İçinin törəməsi verəcək, 2x+1-in törəməsi verəcək 2. Yəni burada alacaq 6 vurulsun 2x + 1-in kvadratı. Yəni bu şəkildə tərəmasını tapdıq. İndi uyğunluqları biz tapaq, hesablaq. 1-ə 2, 3 yazaq. 1-ə uyğun olacaq, e, deməli 1-i 2 üstü x ln2. Deməli 1-ə uyğun oldu B. 2-yə baxaq. E, deməli cosinus 2x-in tərəməsi bizə verdi Mənti -2 sinus 2x. 2-yə uyğun oldu C. 3-cüdə də oldu, məlumdur. 6 * (2x + 1) kvadratı 3-ə də uyğun oldu, bizdə D uyğun oldu. Yəni 83-ü istəsək yazaq, eyni tipdə sualdır. Yazaq amma da 83-ü də yazaq. 83-cü sual yazaq. f(x) = x^5. Yəni x^5-in törəməsi bizə verəcək 5 önə keçəcək, 1 vahid özü azalacaq. Yəni alacaq x^4. Və 1 İkinci. Yani fx kıs beraberdi. Sinus 5x Sinus 5'i 5x kıs'ın töremesi. 5 e, e, kos'nus Bir de e, 5 kıs'ın töremesi. Yani it'inin töremesi. Oldu 5. Yani 5 kos 5x. Üçüncüde ise alacak e, f'i kıs beraberdir. Y üst x'ın kvadratı. Yine de y üst x funksiyonu töremesi. Y üst x verir. Alacak burada y üst'i E, deməli x kvadratının e üstü x kvadratının özü qalacaq bir də x kvadratının törəməsi yəni x kvadratının törəməsi alacaq burada 2x iki x kvadratımız çi iki x elədi rusun e üstü x kvadratı indi uyğunluğunu tapaq 1-ə uyğun oldu yəni 5x üstü 1-ə uyğun oldu a 2-yə uyğun oldu 5 cosinus 5x yəni b 3'e de uygun oldu. E, demeli D uygun oldu. Demeli 1'e uygun A, 2'e uygun B, 3'e de uygun oldu. D. 85. sualı yazaq. 85. sual. F kız beraberdir. Tangens 4 x. <laughs> Tangens 4 x'ın törəməsini de tapacaq. E, ee, bunun ispatını da vermiyorlar. olar. Ee, sadece ispatı biraz uzun ama kısa şekilde yazar. Tangis x'in törenmesi Məlumdur. Tangis x'in törenmesi bir bölünsün kosinus kvadratı x'dir. Tangis x'in törenmesi. Onda tangis 4 x'in törenmesi necə olacaq? Tangis 4 x'in de törenmesi olacaq burada. Yani olacaq e, demeli kosinus kvadratı 4x, bir de 4x'ın törenmesi. Yani itinin bir de törenmesi oluyor. Yani bu itinin bir de törenmesi. Yani x'ın törenmesi 1 verir. Olacak 4 bölünsün, kosinus kvadratı e, 4x olacak. Yani tangis 4x'ın yerine yazacağı biz burada birbaşa 4 bölünsün e, 4 bölünsün, kosinus kvadratı kosinus kvadratı 4x oldu. Yani tangis 4x'ın törenmesi. Sonra bu birincimiz. İkincimiz için fx beraberdir sinus, Yine de sinus yani e, 4x. Yenə də məlumdur. Sinus x'ın törəməsi kosinus x verəcək. 4x'ın törəməsi 4. Yəni bir başa yazaq. 4 kosinus 4x olacaq. Üçüncü də isə fx beraberdir kotangens 4x bir şeyə yenə də təkrər etsindiyək qarşısında c hərfi olanlar məntiq ilə yadımıza saxlaq düsturumuz yazanda qarşı törəməsini tapanda mənfi işarə saxlayır. Kotangens 4x-in törəməsi verəcək bizə, yəni e, kotangens 4x də olacaq. Yəni kotangens x-in törəməsi bizə özü verəcək -1 bölünsün e, sinus kvadrat x. Kotangens 4x-in törəməsi də bizə verəcək, e, yəni -4 bölünsün e, sinüs kvadratı 4x olacaq. Burda da uyğunluqlar tapaq, yazaq. E, deməli 1-ə uyğun olacaq 4 bölünsün kosinus kvadrat 4x. 1-ə uyğunluqdur C. 2-yə uyğunluqdur 4 kosinus 4x. 2-yə uyğun olacaq A. 3-ə də uyğun olacaq e, deməli -4 bölünsün sinüs kvadratı 4x. Yəni yə uyğun olmuş olacaq. 3-ə də uyğun y. Biz məsələn burada bax deyək ki, yəni sıfatın verək istəyirik ki, vaxtımız var. Tangens x-in törəməsi niyə ə, məsələn 1 bölünsün kosinus kvadrat x oldu? Yəni bunu sıfatın verək. Tangens x-in yerinə yazarıq ə, sinus x bölünsün kosinus x. Bunu hansı şəkildə düşdü? O bölünsün v şəklində. Onda bu bölünsün v şəklində yazaq. Birincinin törəməsi, yəni sinus x-in törəməsi vurulsun cosinus x-a çıxılsın. Cosinus x-in törəməsi vurulsun sinus x-a. Bölünsün məxrəcin kvadratına. Cosinus kvadratı x bərabərdir. Sinx-in x-in törəməsinə verəcək cosinus x. Vurulsun cosinus x. Cosinus x-in törəməsinə verəcək bizə mənfi sinus x. Bu da məfhum müəffədəyi olacaq müsbət. Yəni üstə yəhəsin sinus x vurulsun sinus x bölünsün Cosinus kvadratı x beraberdir. Buradan da alarıq. E, buradan da alarıq biz. E, Deməli, cos x kısır, cos x e verəndə olacaq cosinus kvadratı x. Üstə yəni, sin'i də sinə verəndə sinus kvadratı x. Bölünsün, cosinus kvadratı x. Cosinus kvadratı x bizə sinus kvadratı x məlumdur, birə bərabərdir. Onda olacaq bir bölünsün cosinus kvadratı x. Yəni, bu da ispatı şəkildə göstərmək olar. Deməli növbəti sual keçək ətraflı yazılı tələb olunan tapşırıqlarımıza 87-dən başlayaq. 87-ci sualdan başlayaq yazaq. X-in hansı müsbət qiymətində f(x) = 2x - 1-in kubu üzərinə gəlsin 7x funksiyasının törəməsinin qiyməti 31-ə bərabər. Yəni funksiyamızın törəməsini tapacağıq. E, yəni bərabər edəcəyik 31-ə. Törəməsini tapaq. f'(x) bərabərdir e, ayrı-ayrıların törəməsini göstərək şəklində. Yəni 2x + 1-in törəməsi üstə yərinsin, 7x-ın törəmə. Cəmin törəməsidir də ayrı-ayrı törəmələri toplayaq onda 3 keçəcək qarşıya 2x - 1-in kvadratı qalacaq bir də içinin törəməsi yəni 2x - 1-in törəməsi 7x-in törəməsi bizə verəcək 7 bərabərdir 3 vurulsun 2x - 1-in kvadratı 2x-in törəməsi yəni 2x-in törəməsi verəcək 2 sabitin törəməsi 0 vurulsun 2 üstə yəgəlsin 7-yə yani. tapdıq bunun törəməsi oldu bu şəkildə sadələşdirmə şəkildə yazaq 6 vurulsun 2x - 1-in kvadratı üstə yəgəlsin 7 oldu Və təqdirə, biz funksiyamızın törəməsini tapıb nəyə bərabər edib 31-ə bərabər edəcəyik. Yəni 6 vurulsun 2x - 1-in kvadrat üstə gəl 7-ni bərabər edək 31-ə. Burdan alırıq 6 vurulsun 2x - 1-in kvadrat bərabər 31-dən 7 çıxandır, alacaq 24. Hər tərəfini 6-ya bölsək 2x - 1-in kvadrat bərabər olacaq 4. 2x - 1 də bərabərdir plus minus kökə saldı 4-dən çıxacaq 2. Yəni 2x - 1 bir dəfə 2-yə bərabər eləyəcək. Bir də 2 qətir çıx 1 bir dəfə bərabə edin, iki. İki bərabərdir -2-yə. 2x = 3 x-i tapaq 1.5 2x-i tapaq -2 üstədə 1 -1 gəldiyində edəcək -1 x = -0.5 itdi. Bizdən soruşur ki, x-in hansı müsbət qiymətini? x-in müsbət qiyməti nəçə olacaq? 1.5 olmuş olacaq. 88-ci sualımız e tipli sualdandı. 89-cu sualı yazaq.

a parametrin qiymətini tapdı. Türevləməsini tapacağıq. x-in yerinə 1/4 qoyub funksiyamızı 11-ə bərabər edəcəyik. Tapaq buradan. Bu fərzi e, də ki ln x-in törəməsidir. a-2 də əmsalıdır. ln x-in törəməsi 1/x-dir. Onda yazaraq burada a-2/x yazarıq birbaşa. 4x kvadratın törəməsi də e, verəcək bizə 8x-i. 3a x-in törəməsi olacaq 3a. 3a yəni əmsalıdır. Sabitin törəməsi 0-dır. Ə, deməli törəməsini tapdıq. Yəni f'(x)imiz bu ifadəyə bərabər oldu. Törəməsini tapdıq bu şəkildə oldu. Yəni burada xatırladım ki, a - 2 əmsaldır. Yəni ln(x)in törəməsi 1/x idi yazdıq. a - 2 / x oldu bu da. Və x-in yerinə 1/4 qoyacağıq. Olacaq burada. E, deməli a - 2 / 1/4 - 8 vursun 13/1 üstə gəlsin. 3a um, funksiyamız nə bərabərdirsə 11-ə bərabər olacaq. a - 2-ni də böləndə 1/4-ü 4 vurulsun olacaq a - 2. 8-dən 4 ixtisar getdi qaldı 2. üstə gəlsin. 3a = 11-ə. Burda 4a - 8 - 2 üstə gəl 3a = 11-ə. 4a üstdə 3a gələndə olacaq e, 7a o mənfi 10 keçdi o oldu müsbət 10. Yəni 11 üstə gəl oldu 10. 7 a bərabərdir 21 ə a-nı da buradan tapacaq. 3 almış olacaq. 89-a doğru cavabımız 3. 90-cı sual eyni tipli sualdandır. 91-ci sual yazaq. 91-ci sual maraqlı sualdır. f x a sinus 4 x üstə b kosinus 2x funksiyasının funksiyasını f' 7 pi bölünsün 12 bərabərdir 4-ə bir də ki f' 3 pi bölünsün 4 bərabərdir 2 şərtini ödəyən a bölünsün b nisbətini tapın nisbətini tapmalıyıq. Deməli, funksiyamızın hər ikisinin törəməsini tapacaq və bir dəfə 7π/x-in yerinə 7π/12 qoyub 4-ə bərabər eləyəcək, bir də 3π/4 qoyacaq. Həm bu funksiyanın törəməsini tapdıqdan, bir də x-ə bərabər qoyub sistem tənliyi şəklində tənlimimizin kökünü təyin edəcəyik. Bu funksiyamızın törəməsi nə olacaq bizdə? A əmsaldır. Sinus 4x-in törəməsi olacaq 4 cosinus 4x məlumdur. Yəni bu düsturları izahım verdim. Cosinus 2x-in törəməsi olacaq mənfi -2b cosinus e, 2x-dir. Yəni cosinus x-in törəməsi sinus x verir mənfi ilə. Bir də 2x-in içinin 2x törəməsi. Bu şəkildə düşdü ifadəmiz. Yəni m a vur 4 cosinus 4x - 2b cosinus 2x. Və x-ların yerinə 7π/12 qoyub 4-ə bərabərləyəcək onun sadə şəkildə olacaq a vurulsun 4 vurulsun kosinus 4 vurulsun 7 pi bölünsün 12 çıxılsın 2b vurulsun yəni 2 vur b kosinus 2 vurulsun 7 pi bölünsün 12 bərabər edəcək 4-ə <coughs> bu ifadəni sadələşdirəcəyəm görə cavab nə olacaq sonra digərinə keçəcəyəm 4 ilə 12 getdik, ixtisar qaldı 3. 7 pi bölünsün 3 oldu burada. Eləmi? Onda sadələşdirmə alacağıq A vurulsun 4 vurulsun cosinus 7 pi bölünsün 3. Qılsın 2 ilə getdik 12 6. Yəni 2 vur b-yə vurulsun cosinus e, 7 pi bölünsün oldu buradan da ə üzristən cosinus 2x-in tərəmməsi sinus - sinus - sinus 2 * yəni sinus 2x edir buradan. Yəni burada yazaraq sinus 7π bölünsün oldu 6 bərabər etdik 4-ə. Yəni birinci ifadəmiz bu oldu. Sadələşdirməni axıra qoyarıq. Keçək 3π ilə 4 qoyaq bərabərliyi ki, yəni x-in yəni, yerinə. Yəni. Bu birinci olsun, ikinciyə keçəy indi buradan amma a vurulsun 4 cosinus 4 vurulsun 3 pi böldürür də çıxılsın 2 vur b vurulsun sinus 3 pi böl 4-ə yenə də. Yəni burada 2-yə vursaq, 2 vurulmaq şərti ilə 2 vurulsun bərabər edəcək 2-yə. Burdan sadələşdirmə aparacağıq. a vurulsun 4 cosinus 4-lərimiz ixtisar getdi. cosinus 3 pi burda 2 vrilsin b üzərinə gəlsin getdi 3p/2 oldu. Yəni 2 vrilsin sinus 3p/2 = 2-ya. Bu ikinci ifadəmizin də cavabı oldu bu şəkildə. Və bunların cavablarını tapaq, hesablayaq. Ee cosinus 7p/3. 7p/3-nə verə biləriz də. Yazarıq 7p/3 yazarıq burda 2π üstə gəlsin π bölünsün 3. Eləmi? 3 2n 6π 7π elədir. Yəni bir də kosinusun rüblünü çəkək. Müsbət, mənfi, mənfi, müsbət. Eləmi? 3 2π yəni tam dövrdə 360, 360-ın üstə gəlsin müsbət olacaq. Adını da dəyişməyəl olduğu kimi. Birbaşa olacaq nə? Cosinus π bölünsün 3 olacaq. Yəni a vurulsun 4 vurulsun cosinus π bölünsün 3 çıxılsın Iı, sinusda o deməli oldu 7 pi bölünsün 6. 7 pi bölünsün 6 yazarıq pi üstə yəhsin pi bölünsün 6 sinusun da rubin çəkək. müsbət müsbət mənfi mənfi. Deməli burada da 180-ın üstünə gələcək. 180 burada idi mənfi oldu. Adın da dəyişmədi oldu. mənfi ıı, sinus pi bölünsün 6. Bu mənfi bu mənfi yerdə oldu müsbət. Yəni bu mənfi mənfi, mənfi, mənfi. müsbət. 2b E, sinus pi böl 6 bərabər olacaq, e, deməli 1/2-ə e, bərabər olacaq. Bu belə. 1-ci idi bu. İndi ikinci ilə sadələşdirəy, sonra sistem tənliyi şəklində yazarıq. 3p, 3p niyə olar? 2p-nin üstə gələri p də, belə desək, kosinus üçün. Kosinus üstün 2p-nin üstə p gələr, p-nin üstə p gələndə müsbətə gələn düşdü. Yəni oldu nə? elə birbaşa a vurulsun 4 vurulsun kosinus pi eləmi e, deməli təxsəlsun 2b e, deməli 3 pi bölünsün 2 elə e, 270 dərəcə eliyirdi eləmi e, demə özü ilə konkret cavabı var da yəni pi üstə gəlsin pi bölünsün 2 belə deyiz yaza bilərik onu amma 270 yazar, də konkret qiymətini yazaraq sin üstündə yazaq pi üstə gəlsin pi bölünsün ki 180-ın üstünə gələcək, 180-ın üstünə. Bax bu 180-ın üstünə gələcək, sinus üçündə mənfiə düşəcək. Mənfi yazaq elə birbaşa bir başa, bu, sadə şəkildə. -2b vurulsun, mənfi mənfi deyəndə müsbət. Elə pi bölünsün 2, sinus pi bölünsün 2 bərabər oldu 2. Yəni bu şəkildə aldıq. Qiymətləri hesablayaq, tapaq. Kosinus pi bölünsün 3, yəni 60 dərəcə bizə verəcək 1/2. Yəni a vurulsun 4 vurulsun 1/2 üstəgəsinə sinus pi/6 da da 30 dərəcə -də 1/2 verəcək. Yəni 2 vur b üstəgə 1/2 bərabərdir 4-ə. Bu şəkildə düşdü. Burdan da alınlarını e, 2-yə ailəyəcək burada. 2a 2-lər də getdi b. b üstəgəsinə b = 4 şəklində düşdü. İndi yəni, bunlar tənlik sistemi şəklində yazıb həlləyəcək bura b oldu buradan. Bunları silək buradan rahatsa həlləyək. Oldu 2a üstə gəlsin b = 4-ə. Sonra cosinus 90-da 0 verir, 180-də də verəcək -1-i. Onda olaraq burada e, yazarıq a vürülsün 4 vürülsün -1 üstə gəlsin 2b sinüs 90-da da verdi bizə 1-i. Vürülsün 1, 1 bərabərdir 2-yə. Burdan da alarırıq -4a üstə gəlsin 2b = 2. Yəni sistem tənliyimiz bu şəkildə alındı. Biz birinci ifadəni 2-yə vurub ikincini 1-ə vuraq, tərəf-tərəfə toplasaq. Onda alarıq burdan nə? 4a üzərinə gəl 2b bərabərdir 8-ə, -4a üstə yətlsin, 2b də bərabərdir 2-yə. Tərəf-tərəfə dolusa 4a alarımız yox silah getdi, 2b üstə 2b gəldiyində olacaq 4b. 4b bərabərdir 10-a, b 10-u 4-ə böləndə 2.5. Deməli b-ni tapdıq 2.5. b tapıldı 2.5 gətirək e, birinci ifadəmizdə qoyaq a-mızı təyin edək. Yəni 2 vürülsün a üstə 2.5 = 4-ə 2a = 4-dən 2.5 çıxanda edəcək 1.5. E, a da bərabərdir 1.5 bölünsün 2. Yəni 15/20 5-ə ixtar aparsaq qalacaq burada 3 e, bölünsün 4/3. Dörd, Bu da eləyir 0.25 ilikdir. 0.25 5-ə də ixtisar aparsaq 2/5. Yəni B-miz də 2/5-ə bərabər. Məlumdur. Bizdən soruşulur ki, A-nın B-yə olan nisbətini tapın. A-nın B-yə olan nisbəti. Yəni A-mız necə idi? A-mız 4/3 idi. 4/3 bölünsün 2/5. 4/3 vurulsun 5/2. Deməli 2 ilə 4 getdi, qaldı 2, 2. 10-da 3 aldıq. Bu dəyildə 0.3 doğru cavabımız olmuş olacaq. 91-də deməli doğru cavabımız 0.360 olacaq 91-də. Uzun misal idi, amma ki yazdıq. Keçək 93-cü suala, sonuncu sual. Yəni 92-yə eyni sualdır, 93-ə gedək. Fikirsiz bərabərdir 5 e, cosinus kvadratı 3x - 2 üstəgəsinə kx - 19 funksiyasının törəməsinin ən böyük qiyməti 22-yə bərabərdir. Yəni funksiyanın törəməsinin ən böyük qiyməti neçəyə bərabərdir? 22-yə bərabərdir. E, deməli əlbəttə ki k-nın hansı qiymətində funksiyamızın törəməsini təyin edək. f'(x) == 5 vurulsun cos^2x-in deməli 2 keçir önə. Yerdə qalacaq cos 3x - 2. Bir də cos 3x-in 2-nin özünün törəməsi tapacağıq. içinin törəməsini tapacaq. Bir də içinin törəməsi, mürəkkəb funksiyanın törəməsi nəzərən 3x - 2-nin törəməsini tapacaq. Bir də içinin törəməsi. Üstə gələnsin kx-ın törəməsi bizə verəcək k, 19-un törəməsi bizə 0 verəcək. Bərabərdir. Burdan alarıq nə? Cosinus x-ın törəməsi verəcəy mənfi sinüs x. Yəni 5 vurulsun 2 mənfisini ata qarşıya. Cosinus 3x - 2 vurulsun ə, sinus 3x - 2 bir də 3x2-nin törəməsi də 3, 2-nin törəməsi 0. Rulesun 3 üstə yəni sin k. Deməli burada bizə bu məlumdur. 2 kosinus 3x - 2 vur sinüs 3x - 2 nə verəcəyik? Sinüs 2 alfanda 2 sinüs alfa kosinus alfa dəmi. Budu həmin ifadəni bizə xatırlatdı. -5 3ə vuraanda olacaq -15 vurulsun. Birbaşa yazarıq. Burada sinus 2 vurulsun 3x - yəni sinüs 2 alfa açılışıdır. Bəliisə üstə yəni sin k. Onda alırıq burada mənfi 5 e, vurulsun sinus 6x sinus 6x çıxılsın 4 üstə yətlsin k. Funksiyanın ən böyük qiymət almaqdan sonra, funksiyanın ən böyük qiymətini yəni 20 almaqdan sonra bu funksiyamızın sinus x-in qiymətlər çoxluğu bizə məlumdur. -1 1 intervalında da funksiyanın ən böyük 22-yə bərabər olması üçün bu funksiyanı biz -1-ə vursaq funksiyamızın ən böyük qiyməti 22-yə bərabər olar. Yəni k-nın qiymətini təyin etməyə də də bilərik. İndi yazar onda -15-i vurarıq -1-ə, üzərinə gəlir k-nı bərabər edərik 22-yə. 15 + k = 22-yə. k-miz də olacaq 7. Yəni k-nin yerinə 7 qoysaq, bu funksiyanın mənfi 1-ə vursaq, yəni 22-yə bərabər qiymət almış olarıq. Amma mənfi 1, 0, bir qiymətlər qoysaq isə, bir qiymətlər qoysaq isə, funksiyanın ən böyük qiyməti, yəni qiymətimiz lap böyümə 22-yə bərabər olmayacaq, belə desək. Yəni ən böyük qiyməti 7 qiymətində 22-yə bərabərdir, yəni Belə, bunla da ə, deməli birinci mövzunun sonuna çatdıq. Əziz hərmətli olaraq kanala abunə olmağı, bəyənməyi, dəstəy olmağı unutmayın. Növbəti test çalışmalarında görüşmək ümidi ilə. Sağ olun.